Vətən bizim hər şeyimizdir. Vətən bizim həm anamızdır, həm də atamızdır. Bu sözləri hər birimiz məktəb vaxtından eşidirik. Şəhid Pərviz Rüstəmov kimi. Ancaq onun üçün bu sözlərin mənası daha dərin, daha başqa idi. 2010-cu ildə hərbi xidmətə yollanan Pərviz 2012-ci ildə hərbi xidmətini başa vurur. Hərbi xidmətdən qayıtsa da, qəlbində, fikrində hərbi olan sevgisi sönməyə bilmirdi. Mən hərbçi olmaq üçün doğulmuşam, deyirdi. 2018-ci ildə ordu sıralarına yenidən qatılır və müddətdən artıq xidmət edən hərbi qulluqçu kimi fəaliyyətə başlayır. İkinci Qarabağ müharibəsinin ilk günlərindən könüllü olaraq döyüşlərə qoşulan Pərviz döyüş meydanında hamını heyrətə salır, düşmənə qan oturur. Füzuli və Cəbrayıl rayonu uğrunda gedən döyüşlərdə fəal iştirak edir, verilən bütün döyüş tapşırıqlarını uğurla yerinə yetirir. Müharibə yoldaşları Pərvizin hər zaman döyüşlərə şəhid olacağam deyərək getdiyini deyirdilər. Şəhidlik onun üçün elə bir uca zirvə idi ki, bu arzusuna çata bilmək üçün dayamadan döyüşürdü. Füzuli rayonu Qaraxanbəyli kəndinin azadlığı uğrunda gedən döyüşlərdə də Pərviz arzusuna çatır. Düşmən pusqusuna düşən Pərviz şəhid olur. Anası, atası kimi qəbul etdiyi vətən torpağını qucaqlayaraq gözlərini yumur. Ölümündən sonra Füzulinin azad olunmasına görə vətən uğrunda medalları ilə Azərbaycan bayrağı ordeni ilə təltif olunur. Pərviz onu tanıyanların, sevənlərin, dostlarının, tanışlarının iştirakı ilə Samux Şəhidlər Xiyabanında torpağa tapşırılır.